Ben de razılaşmadım. Ne de ki imkanım yok idi ki 800 manat bunlara pul verim. Razılaşmadım ve Allah yar, Namık beni çağırdı otağa. Dedi ki, burada da subut elə görün biz sənə harada 800 manat istəmişik. Mən dedim ki, subut nətər eləyəcəm istəyirsiniz. Mən də demişəm, imkanım yoxdur, ərzəndə yazmıram. Bərdə sakini Əzimov Səbuhi, Bərdənin Dövlət Sosial Müdafiə Fondunun əməkdaşlarının ondan 800 manat rüşvət istədiyini iddia edir. Əzimov Səbuhinin sözlərinə görə, ondan rüşvət tələb edən şəxslər barədə aidiyyatı dövlət qurumlarına müraciət etdikdən sonra təhdidlərə məruz qalmaqdadır. Axşamı seyir, mən Əzimov Səbuhi Kəmranoğlu, Bərdə rayonu Yenidaş kəndində yaşayıram. Mən ünvanlı sosial yardım almaq üçün Bərdə rayonu DSMF-sinə müraciət etdim. Və DSMF-də mənə dedilər ki, get sənədlərini gətir, biz buracıyıq. Getdim, orijinal sənədlərimi gətirdim, verdim Namık müəllimə. Namık müəllim verdi Allahyar müəllimə, dedi bunun sənədlərini vur sistemə. Nəsə, çıxdım çölə, Namık müəllim gəldi ki, bu Allahyar müəllimə hörmət eləmək lazımdır. 10 manat pul verdi. Mən qonşum Babayev Rəşad Köçərov oğluna getmişdim. O da sənədlərini aparmışdı. 10 manat mən verdim. 10 manat o. Dedilər, buracıq düzələcək, arxayın o, gedin. Və çıxdıq gəldik evə. Bir həftədən sonra təkrar getdim Sabezəyə. Dedim ki, mənim orijinal sənədlərimi verin də. Vurursunuz, ya üzünü çıxardım verin, ya orijinal sənədlərimi verin. Allahyar müəllim dedi ki, sənəd yoxdur burada, itibdir. Nəsə, Namık müəllimə dedim, Namık müəllim, mənim sənədlərim dedi, itibdir. Nəsə, orada Sevil xanım var, Sevil xanıma dedilər, ona vermişik. Sevil xanıma dedim, dedi, sənəd zadı yoxdur, itibdir. Xahiş də elədim ki, mənim sənədlərimi tapın, mən sizdən şikayət edəcəm. Dedilər, gözlə tapıb verəcəyik. Bir ay gözlədim, iki ay gözlədim, tapılmadı. Təzələn 142 sağır mərkəzinə zəng vurdum. Dedim, belə-belə, mənim sənədlə, orijinal sənədlər Bərdə Sabezindən yoxa çıxıb vermirlər. Və nə də ki, sosialımı düzətmirlər. Sosialıma da heç cavab gəlmədi. 142 çağır mərkəzi dedi ki, qeydiyyata alındı, sizlə əlaqə saxlanacaq. Bu yaxınlarda Sabezin müdürü mən çağırdı yanına, dedi, sizdən kim sənədləri alıb? Dedim, Namık müəllim, Allah yar, bir də Sevil, bu üçün arasında itiriblərsə orijinal sənədlərimi. Təzənə nəsə müdür çağırdı bunları, dedi bunun sənədlərini tapın, yenə də bugünə kimi tapılmadı. Və təzənə Allahyar müəllim məni çağırdı otağına, dedi ki, 800 manat pul ver, yoxlamada, qapınıza yoxlama gəlsə də mənlikdir, sosialını düzəldib verəcəm, amma heç kim bilməsin. Mənim imkanım olmadığına görə razılaşmadım, dedim mənim sənədlərimi özümə qaytarım. Bunlar dedi ki, sənəd yoxdur, itibdir, get hara gedirsən, şikayət elə. Mən də təzədən gəldim aidiyyatı qurumlara, bir də elektron müraciət elədim. Təzədən cavab gəldi ki, araşdırılır. Və orada Allahyar müəllim mən təzədən otağına çağırdı ki, sən belə bir ərizə yaz. Yaz ki, əsəbləşib 142 çağrı mərkəzinə zəng vurmuşam və nə Namik, nə Sevil, nə Allahyar məndən pul istəyir. Öz imzamla da təsdiq edirəm. Apar asan xidmətdə, bunu notarius təsdiqləsin, gətir bu ərzəni ver, səndən pul istəyəməyəcək, sosialını düzəldəcəm. Mən də razılaşmadım. Nə də ki, imkanım yox idi ki, 800 manat bunlara pul verəm. Razılaşmadım və Allah yar, Namık məni çağırdı otağa, dedi ki, burada da subut elə görün, biz sənə harada 800 manat istəmişik. Mən dedim ki, subut nətər eləyəcəm, istəyirsiniz, mən də demişəm, imkanım yoxdur, ərzəndə yazmıram. Və mənə dedilər ki, kollektiv adından səni şərliyib məhkəməyə verəcəyik. Hamımız da üzünə duracaq, deyəcək ki, hələ bizə ziyan da veribdir. Belə bir ərzə yazıb bir şey, ağır sənin, mənə hədə qorxu gəldilər də, bax beləcə sözümüzü, hədə qorxu gəldilər ki, məhkəməyə verib səni tuturacaq. Mən də ərzəyə, onlar dediyi ərzəyə də razılaşmadım, yazmadım. Təzənən gəldim evə, aidiyyatı qurumlara bir də müraciət elədim və buradan Sahil Babayev səslənirəm. Yoldaş Sahil Babayev, sizdən çox xahiş edirəm, bu işə dəqiqliklə baxılsın və məndə Bərdə Sovezin işçisi Namık müəllimi telefon zəng edərkən səs yazısını zaps eləmişəm və mənə neçə dənə adamlar göndərib ki, ona dənə gəlsin, ərzəsini götürsün, götürmədim. Və təzədən zəng vurur ki, sənədlərin xərcini çəkəcəm,
gəl ərzəni geri götür, mən o ərzəni razılaşmıram. Bağışıq ərzəsi verirəm. Amma ki, mənə deyir ki, yaz ki, mən əsəbləşib 142-yə zəhv vurub və sevil, namiq, Allah yar, nə də ki, məndən pul istəyib. Mən bu ərzəni yazmadım. Mənə hər gün hədə qorxu gəlirlər ki, məhkəməyə verib sənin turacı bizə şər atırsa. Və məndə həmin Namiq müəllimin səs yazısı var. Mənə deyir ki, mənim adımı çəkmə. Mən də dedim ki, nətər çəkməyim, fakt orijinal sənətləri vermişəm. Sənətlərim istəmirəm, sosial yardımım düzəlsin. Nə oldu, sosial yardım niyə düzəlmədi? 800 manat məndən pul tələb elədilər. Mənim imkanım olmadığına görə, 800 manat verməyimə görə mənim sosialıma imtina etdirək. Sizdən çox xahiş edirəm. Burdan sizə səslənirəm, Sahil babayı. Bu məsələyə aydınlıq gətirsin, yoxlama gəlinsin, yoxlansın. Və mən yenə də deyirəm, Sabiyyəzin işçisi Namiq müəllimin məndə səs yazısı var. Çox sağ olun, bu qədər. Çox sağ olun, təşəkkür edirəm. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırım.